Daxili İşlər Nazirliyinə Telegram sosial şəbəkəsində kanallar yaradaraq müxtəlif yaş kateqoriyasına aid insanların şəxsiyyətləri ilə bağlı video və fotoların paylaşılması, sonradan şantaj edilər əsəlinməsi müqabilində pul tələb edilməsi barədə müraciətlər daxil olub. Bu məlumatlar araşdırılıb və təhlil edilib. Araştırma zamanı şantaj video və fotoların həmin kanalların adminləri tərəfindən müxtəlif yollarla ələ keçirildiyi məlum olub. Polis əməkdaşları tərəfindən keçirilmiş əməliyyat-texniki tədbirlərin nəticəsində Telegram sosial şəbəkəsində qeyd edilən kanalların adminləri, paytaxt sakinləri Pərviz Qurbanov, Faik Səfərləliyev və yetkinlik yaşına çatmayən daha bir nəfər saxlanılıb. Onlar ifadələrində idarə etdikləri Telegram kanallarında paylaşdıqları şəkillərlə insanları şantaj etdiklərini və pul müqabilində həmin məlumatları sildiklərini etiraf ediblər kanalında adminlik etmişəm. Ceyhun Lona hesabı yaradılıb və həmin hesab vasitəsilə kanallarda digər kanallardan götürülmə və başqalarının atdığı şəkillər paylaşılıb. Səhifələrdə paylaşılan bəzi şəkillərin silinməsi müqabilində pul almışam, bəli. Bu şəxslər barəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Faiq Səfərləliyə barəsində məhkəmənin qərarı ilə 4 ay müddətində həbsqətimkan tədbiri seçilib. Digər 2 nəfər barəsində isə araşdırmalar davam etdirilir.